Selamun aleyküm ve rahmetullahi ve berekatuhu, aziz kardeşler, bacılar. İlk növbədə hamdan xahiş edirəm ki, video sizin karşınıza çıxıbsa bunu paylaşın. Çoxlu rəylər yazın ki, daha çox insanlar görsün. Çünki bu bir kömək videosudur. İstəyirik ki, daha çox kömək olsun. Saatinə gəlmiş İbrahim kardeşimizin yanına. İbrahim kardeşimiz, yadınızdadırsa mən demişdim, bir müsəlman ailənin evi yanmışdı. Həmin ev yanarkən qardaş orada işləyirdi və qardaş yıxılmışdı, zədələnmişdi. İndi qardaş gördüyünüz kimi belə deyək də müalicə alır, hələ ki işləyə bilmir. Qardaş ehtiyaclıdır. Kirayə qaldığı evdən də çıxarılmışdı. Yəni indi hal-hazırda BBC gildə biz deyirəm qardaş, yəni birdən yenidən xatırladım. BBC gildə qalır. Yəni bir sözlə qardaşımıza dəstək lazımdır, kömək lazımdır. Yəni maddi cəhətdən ehtiyaclı olduğu üçün biz istəyirik ki, inşallah qardaşımıza pul toplayaq, kimin gücü nəyə çatır, karta göndərsin. Bizə gətirək qardaşımıza inşallah çatdıraq. Qardaşımız evlidir. 4 yaşında axı. 3 yaşında, 3 yaşında qız övladı var. Hal-hazırda deməli qardaşının belə deyir, övladının anası öz anası kildə yaşayırlar. Vəziyyətlə bağlı qardaş özü də ev olmadığı üçün BBC gildə bu otaqda qalırlar. Bu otaqda da qardaş öz atasından qalır. Öz bacısı və bacısı oğlundan qalır. Uşaq da orada yatıb. Düz danışdım qardaş, yəni ola bilər nəsə unutdum. İndi özün necə istəyirsən ümumiyyətlə? Allah həmsin elə. Ayağın zədələnir, bir də ki qabırğan zədələnir. Qardaş özü belə deyə də sağlam olanda həm də özü işləyirdi. İnşallah biraz ayağa qalxsa özü işləmək fikrindədir yenə də. Özü özünü belə deyim də işləyib pul qazanıb özünü dolandırmaq niyyətindədir. Sadəcə hal-hazırda vəziyyətlə bağlı işləyə bilmir və biz də istəyirik ki inşallah qardaşımıza Allahın izlə kömək eləyək. Bu qədər. Allah hamdan razı olsun. Yəni xahiş edirəm kimlə bacarırsa karta pul göndərsin və biz də gətirək tezliklə qardaşımıza çatdıraq. Çətin bir vaxtda bu qardaşımızı tək buraxmayaq Allahın izniyle. Selamun aleykum və rahmatullahi və bərəkatuhu.